Değil mi efendim? Bir tane de mesele buyurdunuz. Hüseyinun minni ve ene min Hüseyin. Onu da söyleyelim, hocama geçeceğiz. Bu hadis bütün firqələrin kitabında var. Heç firqədən asılı olmayaraq İslam dünyasında qəbul olunmuş bir hadisdir və İslam dünyasının mötəbər kitablarında bu zikr olub bu hadis. Və bundan sonra da bəzi hədislər var. İmam Hüseyin əleyhissalamın fəzilətində Peyğəmbərimiz İmam Həsənin barəsində söhbət eləyib, söyləyib, fikir söyləyib, onlar da var. Amma bu mətləb ki, deyir, Hüseyinun minni. Bu aydındır. Hüseyinun minni, çünki qızı Zəhranın uşaqlarıdır. Hüseyin bəndendir dedikdə, nəsəbən yəni belli. mənim nəvəmdir, məndəndir. Tabii, Bu bir. Tabii. Hüseyin məndəndir, ona görə ki, xanım Fatimə Zəhra Hüseyni dünyaya gətirəndən sonra süd olmadı. Peyğəmbərimiz barmağın salırdı Hüseynin ağzına və Hüseyin ondan qida alırdı. Ona görə deyir Hüseynun minni. O məndəndir. O bəndendir. Bu iki. Üçüncüsü də budur ki, Quran deyir Hüseyin Peyğəmbərin oğludur. Peyğəmbər Nəcran alimləri ilə mübahisə eləyəndə mübahilə ayəsi gəldi ki, onlarla mübahilə elə. Sən də əzizləri gətir meydana. O da əziz insanların gətirsin meydana. Nəd'u əbnaəna və əbnaəkum və nisa'əna və nisa'əkum və ənfusəna və ənfusəkum ta inki nəbtəhil. Ta Allahın lənətin istəyək o batil olan insana. Orada Peyğəmbər ki deyir oğlanları gətir, mən də oğlanlarımı gətirim, Həsən ilə Hüseyni gətir. Quran deyir Həsən ilə Hüseyn Peyğəmbərin oğlanlarıdır. Bu Hüseynun minni, Hüseyn məndən. Bəndendir. 3 mənası var. Amma mən Hüseyn nənəm nədir? Ben Hüseyin nənəm nə demək? Mən Hüseyin nənəm deyirlər əl-İslamu nəbəviyyul hudus və Hüseyniyyul bəqa. Güzel. İslam'ı yaradan peygamberdi. Yani İslamiyet peygamberle başladı, Hüseyin'le devam etti, ifka buldu. Sebep olur o qala. Çünkü deyirlər ki, her şeyin iki dənə illəti var. Likulli şeyin illətun. Her iki illət. İllətun muhdisə, felsefe alimleri Felsefe alimleri diyorlar. İlleten muhdise, muhdisə və illətun mubqiyə. Mubqiyə. İllət-i muhdisə budur ki, bu səbəb olub, bu hadisə yaranıb. İllət-i Yani mubqiyə olayı budur ki, ortaya çıkaran sebep. Çıkaran sebep. İllət-i mubqiyə budur. Bu səbəb olub, bu hadisə qalıb, devam ettiriyor. Devam ettiren sebep, ortaya çıkaran sebep. Eyvallah. İmam Hüseyin aleyhisselam, çün Yazidin zamanında, Yazid istəyirdi deyə günah deyil. İmam Hüseyin dedi, günahdır. Sən deyirsən, Peyğəmbərin yerində oturacağım və cəmaat bunu İslam kimi qəbul eləyə, mən onu qoymayacağam. Mən Peyğəmbərin dinin saxlayacağam sənin şərrindən. Və bu məsələyə görə İslamı saxladı və büyünə qədər saxladı. Yani sakladı, muhafaza etti. Muhafaza etdi. Evet. Bir nəfər alim, əhl-i sünnət alimlərindən çox gözəl bir kitab yazıb. Orada bir çox gözəl cümləsi var. İsim? Üstad? Şeyx Abdullah Əla. Şeyx Abdullah Əla. Belə bir adı var. Eyvallah. O gözəl bir söz yazır. Deyir, İslamda 2 dənə hicrət var. Bir hicrət Peyğəmbərimizinkidir, Məkkədən Mədinəyə. Bir hicrət Hüseyninkidir, Mədinədən Məkkəyə. Sonra deyir, Əl-Ula, birinci hicrət Peyğəmbərindir, ta inki bina eləsin, İslamın binasını yaratsın. Evet. İslam'ı bina inşa etsin. İkinci hicrət Lil Hüseyin, illəti də budur, Əl-Muhafəzətu Ələl-Bina. O binayı korusun. O bina ki Peyğəmbər təşkil eləyib, o onu korusun, saxlasın, indiyə qədər saxlasın. Çok enteresan, güzel. Buna görə deyir ki, bax, əgər bu binanı mən təsis eləmişəm, təşkil eləmişəm, sən saxlayıbsan, bu saxlamağın mən müdafiəyəm. Mən Hüseynnənəm. Ben Hüseyin. Yəni təsdiq edirəm Hüseyni. Evet. Din binasını muhafaza etmenin yanındayım diye bir tasdikin işaretidir bu. Ben Hüseyin'denim demek. Bir dənə də mətləb icazə ver, mən artırım. O da budur ki, matəm saxlayanlar mərifət cəhətindən müxtəlif dərəcələrdədirlər.
Ben biraz tercüme edeyim üstad. Buyurun. Yani matem tutanlar bu olayı anlama bakımından farklı mertebededirler. Farklı mertebe ve marifet mertebe, meratibi marife. Bazı yerde görürsen bazı insanlar var, İmam Hüseyin'in şəhid olmağından narahatdır. Rahat değil. Ha, narahat. Narahat. Rahatsızdır. Rahatsızdır. Tamam. Amma qəlbində. Ha, kalbinde. Dilinə gəlmir. Əməldə hissat yoxdur. Amma qəlbində rahatsızdır. Yazıda etirazı var. Hüseyni sevir qəlbində. Kalbinde. Bu bir mərtəbədir. Buna əcr, savab, mərhəmət eləyərlər. Amma ebilə. Evet. Elə o qədər. Ekal. İkinci budur ki, narahatdır. Yəni rahatsızdır. Həm qəlbində, həm dilində, əməlində. Əza saxlayır, qaraciyir, ağlayır, etiraz eləyir. İtiraz ediyor. Bu ikinci mərtəbə. Mertebe. Bunun fəziləti ondan çoxdur. Sadece kalbinde saklayanlardan fazlaydı. Üçüncü mərtəbə o adamlardır ki, Hüseyni tanıyır. Mərifəti var Hüseynə. Hüseynə mərifəti var. Çünki bəzi hədislərdə var. Deyir ki, əgər Hüseynə əza saxlayırsan və Allah da əcri verir, sənin nəfəsin ibadət kimin sayılır, sənin ağlamağın savabı, cənnət onun əcri müzdüdür, bu əcri kimə verirlər? Hədislərdə var. Deyir, əgər Hüseynə arifən bihaqqə ağlasa. Arifen bir hak. Arifən bihaqqəhi İmam Sadiq əleyhissalamdan soruşurlar. O nə deməkdir? Deyir, arifən bihaqqəhin iki mənası var. Yani Hazreti Hüseyin'i hakkıyla bilmek. Biri budur ki, bilə bu imamdır və bunun itaəti vacibdir. Bu bir. İkincisi də budur ki, bilə ki, bu haqqı bundan zorla, zülmünə alıblar. Əgər belə olsa, onda bu mərifətdir. Və bu mərifətinlə əzadarlığın fəziləti daha çoxdur. Bu üçüncü iddədir. Yazidən nifrət eləyir, Nefret ediyor Hüseyni Yazid'den. müdafiə eləyir, həm qəlbidə, həm dildə, həm mərifəti ilə Marifetiyle və mücadele ediyor. Dördüncüsü onlardan yuxarıdır. Dördüncüsü odur ki, İmam-ı Hüseynə matəm saxlayan savab axtarmır. Üçüncü mərtəbədə savab axtarır. Deyir, mən Hüseyndən şəfaət istəyirəm, hacətlərimi istəyirəm. Sevap almak istiyor. Sevap beklentisi içinde. Savab bəkləyir, istəyir ki, mən üçünsə. Dördüncüde ise sevap Dünyamı beklentisi istəyirəm, yok. xoşbaxtlıq istəyirəm, axirətimi istəyirəm, şəfaət istəyirəm. Bu üçüncü mərtəbədədir. Dünya ve ahiret menfaati. Amma dördüncüdə bunlar yoxdur. Dördüncüdə gəlib Hüseyni tanısın, hədəfində tanısın, özün Hüseynə oxşatsın. Ayağın bənzətsin. Ayaqların qoysun Hüseynin ayaqların izinə. Onu tabiilik etsin. olsun ona. Onda bu mərhələdə da almağa gəlməyib, canın verməyə gəlib. Amenna. Ehli sünnet ehli beyt dediğimiz çizgiyi de herhalde böyle anlar. Hazreti Hüseyin'in ayak izlerinde yürümek. Tabi olarak yürümek. Ehli Bunlar beyt olmanın manası. matəm saxlayır, ta Hüseyni tanısın, Hüseynin hədəfin bilsin, özün Hüseynə bənzətsin. O ki, biz hamı bilir ki, kitablarımızda yazılıb, kullu yevmin aşura, kullu ərzin Kərbəla, hər gün aşuradır, onun mənası budur. Aşura Hüseynsiz olmaz. Doğru. Onu ayrıca soracağım üstad.